Qax suvarma sistemləri idarəsi tərəfindən bu il Ağçay çayında 150 paqometr daş beton, Kürmük çayında 294 paqometr dəmir beton bənd, həmin çayın sağ və sol sahillərində 114 paqometr daş beton bənd tikilib. Hazırda bəndlərin tikilməsi prosesi davam etdirilir. Hal-hazırda biz Kürmük çayının sağ sahilində Əlbeli kəndinin mühafizəsi üçün vurulmuş beton zublarının İşi tamamlamaq üzrədir. İş gedir eyni ilə İbahlı kəndi mühafizəsi, Kürmük çayının sol sahilində də 4 ədəd daş beton bəndin zubları vurulmuş və cari təmir, əsaslı təmirlərində cari təmir işləri də aparılmışdır. Rayonun və bölgənin ən böyük çaylarından olan selə meyilliliyi ilə seçilən Kürmük çayında sel fəlakətlərinə qarşı çayın sağ və sol sahillərində bəndlər qurulub ki, bu bəndlərdə əhalini seldən qoruyur. Qax suvarma sistemləri idarəsi tərəfindən rayon ərazisində suvarılmanın intensiv aparılması üçün kanallarda 482 min kubmetr lildən təmizləmə işləri görülüb. Bununla yanaşı çaylarda 925 min kubmetr məcra təmizləmə işləri aparılıb. Su itkisinin qarşısının alınması üçün beton kanalların beton üzlü alınması idarənin il ərzində gördüyü əsas işlərdəndir. Əsas kanalların lildən təmizləmə işi aparılır, eyni zamanda çaylarda məcra təmizləmə işləri. Hal-hazırda Kürmük çayında məcra təmizləməsi işləri aparılır. Eyni zamanda Ləkit çayında, Qum çayında, Zərnə çayında, bunların özlərində də bizim əsas çaylarda suvarma ilə məşğul olan su olan çaylardır və burada da məcra təmizləmə və sahil bərkitmə işləri aparılır. Qeyd edək ki, Qax rayon ərazisində suvarma aparılan sahələrin ümumi göstəricisi 21324 hektardır. Suvarılacaq sahələrə xidmət edən əsas mənbələr Kürmük çayı, Qum çayı, Ləkit çayı, Zərnə çayı, Qapı çayı, Durca və Qaynama qara sularıdır.